əziz valideynlər bunu da bilsinlər, uşağa vaxt ayırmaq, onu yedirtmək, içirtmək falan deyil. Məxsusunda xanımlar bu çox dilə gətirdiyi mövzudur. Çünki uşaqla da yox. Ona yemək yedirtmək, onun paltarını yumaq, onun nə bilim işlərini görmək, ona vaxt ayırmaq deyil. Uşaq üçün vaxt ayırmaq deyil. Uşaq nə zaman onunla qarşı-qarşıya dayanıb, onun suallarına cavab verdinsə, onunla oynadınsa, o bir daş qoydu, sən də bir daş qoydunsa, bu zaman ona vaxt ayırmısan, zənn edir. Necə qadınlar, kişilər deyir, mənə vaxt ayır. Kişi deyir, elə bütün gün sizin üçün işləyirəm də. Qadın deyir ki, axı mən başqa bir şey istəyirəm, oturaq söhbət eləyək, səni sevirəm de. Mən də sənə deyim, budur mənə vaxt ayırmaq, başa düş məni. Deyir ha xanımlar. Bu zaman bilsinlər ki, uşaqlar da onu demək istəyir, əziz analar. Sizə ki, bizə vaxt ayır. Yəni bizimlə birlikdə oyna. Bəli, çox sağ olsunlar analar, Allah onlardan razı olsun. Necə ki, Allah Taala onun müqabilində deyir ki, cənnət anaların ayaqları altındadır, üçün zəhmət çəkirlər. İnşallah cənnətdə onların nəsibi olsun. Amma övladlarına da vaxt ayırsınlar. Atalar da vaxt ayırsınlar. Həm ata, həm ana hər kəsin öz növbəsinə vaxt ayırmalıdır. Amma ana özünü aldatmasın. Mən bütün günü yedirdim, içirdim, paltarımı yudum, bu vaxt ayırmaq deyil, xeyr, bu vaxt ayırmaq deyil.